Salonlu Mebel'in baş sponsorluğu, Smart Flame Coming, SD Group Təmir və Tikinti Şirkətinin sponsorluğu ilə Kim Yatmış Kim Oyaq başlayır. Ay qardaş, deyən görün, deyən. Ay, deyən görün. Oynamaq vaxtı dörək. Nənə, nə olur? Alıb istəşib, aparıblar. Kimi? 103 gəlib, eh, getdi. Kimin də? Onu da. Deyirlər, hə, bugün sabahlıqdır. Gidək? Mütləq gedək də. Gidək. Oradan Instagramdan dəbdir də. Biri xəstənə kimi gedə şəkil çəkdi ki, getmişdi yanında. Əsas paylaşım olsun. Amma çox istəyirəm onu. Mən də onu çox istəyirəm. Gidək. Pis oldum. Bazar səhərin belə xəbərlə açarlar heç. Allah şəfasını versin. Azıq keyfimizi biraz qaldır, qurban. Bəlkə də bizə baxır indi. Sizi sevirik, az sonra yanınızdayıq. Evinizin qapısını döyəcəyik, bu tamaşaçılara deyil İnan bir şəxsə. İnan ki, şok olacaq. Şok olacaq. Bunu onun qapısından sizə aydınlıq gətirəcəyik. Əslində, biz kimdən danışırıq. Acmışam, əmin. Amma, hara acırsın? Bugün qonaqlarımıza tort gəlib, özündən qabaq tort göndərib. O tortu elə bir adam gətirib ki, oy, oy, şirinlik verir. O qonaq sayılır. O qonaq deyil, əslində. Yo, o qonaq deyil. Hala qızıdır, daha edəyir. Özümüzünkidir. Başqa bir dostumuz da gəlib. O da gəlib. Ay, oğlu. Ay, sevirəmi. Bəs o desən ki, sevgidən danışırsan. O elə sevgilim dedi ki, illər öncədən. Mən o uşaq ona görə çox istəyirəm. İlk görüşümüzdə sən mənə vermişdin qırmızı güllər. O gündən bugünə mənim xəyalımda qırmızı güllər. Roza zər gəlib isə ki, sən belə gül təqdim edirsən, belə mahnı oxursan, inan ki, bu mahnı bir də heç yerdə oxumaq. Və qırmızı gülləri basmışam, yeşin içində qalıb orada. Son burada. Qalsın sənə. Kölə acımışam, mən onları uzatmada. Mən qonaqlarımızı çağırım, qonaqlarımız var, yaxşı. Mən qonaqlarımızı çağırım, bir salamlayaq, onları ayıbdır. Kalbasa çörək var ya orada. İnan ki, yad deyirlər. Onların yanında sən yemək də yiyəcəksin. İstəsən idman da eləyərsən, bugün idman eləməmsən, çay dədəmliyib içə bilərsən, nə istəyirsən elə bilərsən, oxuyacaq, oynayacaq. Özümüzünkülərdir də. Gəlsinlər. Toy, toy, toydur bugün. Xına yaxındır, baxma, paltarından deyərsən, qızım. Gəlsin. Gəlin görək, gəlin görək kimlər bizdə. İkisi də gələcək. Adı nə idi? Cavan oğlanın, o qızın. Onun təqdimata ehtiyacı var. Çinaro official və... Deməyə deyirsiniz. Səni deyirlər. Və təbii ki, Pərviz Abdullayev gəlir bizim bu gün studiyamıza. Çinaş, xoş gəldin. Xoş gəldin səni. Pərviz, xoş gəldin sən. Necəsən, nə var, nə yox? Əzimiz, xoş gəldin. Sən də officialsən, yoxsa yox? Official. Official bir yerdə görürdü, nələr olacaq, bugün nələr. Bir dənə sual verim, ürəyin partiyə sonra yadından çıxacaq. Anar Mədətovla işləməyə başlayanı oldun official, yoxsa əvvəldən official oldun? Yox. Çınarəyə görəndən. Əvvəldən. Çınarəyə görə. Çınarəyə görə. Çınarə bugün bir tort göndərib. Əla, barterdi bu da. Yox, yox, bu dəfə hər şey bilirsən ki, məndə barterdi. Zarafat bir kənara, bilirsiniz ki, biz zarafat deyirik, amma həqiqətən ikimiz də bizə əziz insanlar. Çox sağ olun. Ümumiyyətcə, mən onu demək istəyirəm ki, birinci tamaşaçılarımızı salamlayıram, sabahları xeyir olsun. Teşekkürler. Əslində çox sevindim. Həm bir-birinizi tamamlayırsınız. Böyük bir layihən gəlir. İnşallah. Bol-bol şans arzuluyuruq sana. Artıq xəbərim var. Hə, artıq düzdür, çox adamın xəbəri olmasa da dostların xəbəri var. Bol-bol uğurlar. Pərviz, bugün bizi coşdur da biraz nə olar. Xəstə yana gecəyə. Mən də salamlayıram. Salamlayıram. Bütün bizi izləyən tamaşaçıları, hər birinizi salamlayıram. Və o qədər maraqlı veriliş başladınız ki, avtomatik adam sizə köklənir. Abı-hava. Heç bir abı-hava. Heç mahnı işi gəl, soru bilmirəm, sən səhər yemək yemsən ya yox. Heç deyil. Biz acılığını ölürük. Mənim dəyəri Instagram izləyicilərimdə bugün gördüyünüz şokoladlı torta görə şokoladlı qız Çınar Oğuzşuna təşəkkürünü bildirirəm. Birazdan da kalpasa çörəyə görə Pərvizə təşəkkürünüzü bildirəcəm. Siz də şokoladlı tort istəyirsinizsə Çınarın evinizə qonaq çağıra bilərsiniz. Hələ dolu gələcək. Bəli, belədir bizdə. Sesini dayandı inan zaman gören de senin güzel gözlerini
vuruldum inan. Oh, her gün ben seni görmek isteyirim. Ahı seninle değişir bütün hayatım. Sevgilim, güzel sesini dayandı inan zaman. Gören de senin güzel gözlerini, vuruldum inan. Oh, ah. Her gün ben seni görmek isteyirim. Ahı seninle değişir bütün hayatım. Sevgilim, vurulup tutsana gözlerim, sevgiden uyanır hislerim, bil ki ben seni çok seviyorum. Sevgiden uyanır hislerim, bil ki ben seni çok seviyorum. Sevgilim, sana dokunanda ellerim, sevinçten doyunur yüreğim. Ahı ben seni çok seviyorum. Thanks for alkışlayalım. Pervez, ben inan ki bu mahnıya radyoda her defa kulağı asıram. Tez-tez, ama flashkartı köçürtmürsün. Yok, flashkart yok. Ben bilmirəm, Pervez okuyur bu mahnını. Yok, bu mahnı da oradan təzə çıxındı. Hamı elə bilirdi ki, məsələn, Zamiq oxuyur. Görəsən, yox, bəhər. Yani, o adını çəkmək istədim. Tost dedim, birdən düz çıxmaz. Çox gözəl ifadə. Super, sağ olun. Sevənlərə qismət. 10 il sonra da efirlərə qonaq gedəndə birinci sevgilim istəyəcəklər sənə. Bilsiz nəyə görə? Ümumiyyətlə, bu mahnında doğrudan da əsil... Sevgi havası verək. Sevgi söhbəti gedir, hə. Boşa düşmürəm da bu sevənləri, sevilənləri. Ayrılanda baxacam ona. Sən qoşul bizə də, hə? Yox, yox, lazım yox. Mən necə ayrılmışam sizin dəstəyə. O qarnı acdı, ona görə eləyim. Ölürəm acından, yemək istəyəm ama... Mütləq. Bu cür mahnından soradım, necə belə iştahla gözəl yemək istəyəm. Yemək, yemək. Şunlarə ofşor. Yox, yiyin, indi yiyin, hələ ki yiyin. Mən nə deyirəm ki? Deməsən, ürəyim partlayar. Pərviz, sənin xatirini çox istəyirəm, öz yerində. Amma Anar mənim uzun-uzun illərimin dostudur. Gözün qabağında böyümüşəm də, nə yalan deyim. Sevindim, sənin adına sevindim. Nəhayət ki, bəlkə də o utancaqlığı, efirlərdə az-az görünməyə bir kənara qoyacaqsan və biz səni tez-tez görəcəyik. Ümumiyyətlə, gəlin belə danışaq ki, hər insanın, məsələn, özünə uyğun bir həyatı var da. Həyat tərzi. Və, məsələn, mən sevmirəm ki, kimsə deyir ki, Pərviz, məsələn, danışmır. Mən
düşünürəm ki, elə bir aparıcı ola bilər ki, mən orada rahat özümü hiss edə bilərəm və onunla o ünsiyyəti yarada bilərik. Hər adamdan doğrudan da alınmaz, elə deyil. Əsas o da... Bəli, söhbət ondan gedir. Maşallah, maşallah. Toyların var. Allah şükür. İşin yaxşıdır. Bəyənilirsən, sənətini sevirlər. Bitti. Danışma, elə oxu bəs eləyir. Mən həmişə istəmişəm ki, özünü doğrudan da yaxşı mənada ulduz hiss elədiyin insanın yanında çalışasın. Bəli. Fərqi yoxdur ki, məsələn, müğənni ümumiyyətlə öz həyatını yaşamalıdır və onun adamları olmalıdır ki, onlar məsələn, onun mahnısını fikirləşsin, onun məsələn, verilişini fikirləşsin və bir şeylər var ki, sən yalnız musiqinə odaqlanmalısan, o tüşlərin sözü olmaz. Musiqini yaratmalısan, köklənməlisən ki, yalnız musiqi yaratmaq lazımdır. Maşını xotluyub düşürəm yola Yığışıb dostlarla gedirik toya Bugün əhvalım mənim köklənib yüzə Əynimdə köynəyim, kostümüm təzə Maşını xotluyub düşürəm yola Yığışıb dostlarla gedirik toya Dostum evlənir, subaylar bir-bir gedir Dostum evlənir İnşallah. İnşallah. Allah korusun. Olsun biz tək biz hazır. Saat oyunda inşallah. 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 Olacaq çizim. Bu yaxınlarda. Allah yeni ilə yaxın. Biraz bir tər dedir elə. Yox, yeni il biraz belə qalmışıq da, vaxta qalmışıq. İndi onda oturur. Artıq vaxtında. Artıq vaxtında. Çünki artıq oturmayacaqsınız. Oturmayacaqsınız. Mən baxıram bayaqdan bunlar kalbasa ilə çörəyi belə yeyirlər necə lazımdır. Hələ mən tort gətirmişəm. Dursaydı. Mən də bugün tez durmuşam. 7-dən durmuşam ki, hazırlanım. Bax, gəlim efirimizə. Amma idman eləmirsiniz. Könül maşallah formadasan. Sənin nəsə gözümə biraz qəribə deyirsən. Bilməm, köynəkdən. Mən bulkingdəyim. Bilmirəm nədəndir. Amma məcbur eləyəcəm bugün siz idman eləyəsiniz. Mən geyimimi gətirmişəm artıq.
hazırlıqlı gəlmişəm. Qız brend gibi. Gəlinəcəm idman giyinlərini giyinəcəm. Azərbaycanda ilk dəfə, belə deyək, efirdən idman eləyən aparıcı Çinarə Əliyevə ofisindir. Özü olub. İndi bizə burada nəsə... Şey oldu, Moskvadadır. Torbasını dikib özüm gəlmişəm ki, sizlə idman eləyim. Hazırsınız? Mən gedirəm. Siz çox yemeyin, gəlirəm. Bir ki, o brend giyimləri ancaq o giyinir. Siz reklama baxan, reklamdan sonra... Reklama, reklama Çinarə elədi, getdi. Getdi, amma o brendi biz də giyinəcəyik. Ürəyin istəsə, gələn həftə sənə də hədiyə göndəririk. Əsas odur ki, biz məşqə gecikirik. Qoşularıq mütləq. Biz məşqə gecikirik. Sən bir dən burada bu tortdan, zatdan bir gözəl bir mağlam. Ev sənindir, biz gecikirik ama... Təşəkkür, DJ Isaac. Bizim olduğumuz sənə çox-çox təşəkkür edirik. Pərviz, əslində bir də monitordan görüntüyə baxdım. Qəribə o idman müəllimləri olur, özləri gəlib belə kostyumda dayanırlar, bizə idman elətdirəcək. Şey lazımdır. Şaşama idman elədin, ay yaxşı. Mən bayaqdan idman edirəm. Mən bayaqdan WhatsApp-a baxa-baxarıq. Pərviz, idman ara necədir? Çox gözəl. Heç vaxt idmanla məşğul olmamışam. Doğrudur. Amma necə formadadır. Biz bu tərəfdə deyəm. Uşaq vaxtı. Amma necə forma? Neçə ildir Pərvizi biz belə tanırıq və belə də qalır. Bəs mən? Sən də keçib təzdən bu tərəfə. O, gendən də asılıdır. Bizdə, məsələn, hamı arıqdır, mən də olam. Sən ilk yaparcılardan sanki efirdə məhz uzun illərdə idman edirsən, hələ peşəkarcasın. Özdə çempiyonu. Hər çəkib çempiyonu. Məşğul oluruq da, ne eləyək. Əslində, hə, 8 ildə artıq bu veriliş var, var idi əslində. Yəni, 8 ildə bu verilişdə yalnız idman hərəkətdir. Özüm də master sportayım, yəni idman ustasıyam. Biz Çinarənin o vaxt fitness rubrika etmişdik. Çinarə sənimə basketbola da gedib, nə bilim, birincilik də olub onda, üzgüçülük də eləyib, basketbol məlməsi də olub, daha sonra nə bilim, cüda olub, maşın ustası olub, sonra video montajda bacarlı, toylara foto çəkmişlə də gedirdi, daha sonra artıq məkınlara da getməliyim. Nəhayət. Arada DJ-li də eləyib, azıq. Yəni, o tərəfə də keçə bilər bir adım. Amma Çina, qeymlərimiz... Qeymlərimiz superdir. Mən əslində idman qeymi çox xoşdur. Mən sinə yalnızda pis görsən də, nə deyək? Sən də qeymini təşəkkür edəcəksin. Oxuyacaqsan, biz də idman edəcəyik. Bu idman qeymlərini mən bayıldım. O qədər zövqlü, o qədər qəşəngdir. Məşq, məşq. İlk Azərbaycan brendidir ki, sırf idmançılara, çempionlara və belə mənim kimi idmançı olmaq istəyənlərə çox gözəl gələr. Özəl tikilir, Pərviz, bu qeyimlər yeri gəlmiş ki, onu da söyləyim. Çox qəşəl. Özəl tikilir. Yəni, belə deyək də, bir tikiş səxində 20-30 ədəd hazırlanmır. Özəl hazırlanır və bunu qeynəndirsən ki, bunu belə bir sənəcə, bunu belə, bunu düzdür, qeynədə deyirik, məşqə gecikir. Amma bunu belə bir dənə nazdan tikirlər ki, bir qurtum qəhvə alır, gəlir buradan, sap belə edir, gedir, deyənir, qəhvə içir, buradan bu olmalıdır, gəlir buradan, sap. Ay, nə gözəl. Özəl, hə, yəni bu, bəlkə sənə əlindəki yemək ki, bir aya hazırlanır, bilmək olmaz. Meşqin sənə özəl hədiyəsidir, onu da söyləyir. Qiymətlər amma çox sərfəlidir, çox sərfəlidir. Yəni ki, hətta bunu deyə bilərim ki, fitness zalların diqqəti bizdə olsun, siz də öz məşqçilərinizi daha seçilmiş etmək istəyirsinizsə, Azik Fermanını oynamaq istəyirəm. Meşqdən deyinəcəksiniz. Şərəf! Sən hazıram. Sən idman eləmərsən, baxma, paraleva sana. Biz baxırıq Pərvizdən, Aizikdən bərabər. Hansı bölgəvi sən arıqlatmaq istəyirsən, bilmirəm. Mən barmaqlarından başqa hədini istəyirəm arıqlasın. Gəl ilk öncə... Gəl birinci isimək də məncə. İsimmə, Razminka, yaxşı, başlayaq. İlk növbə. Barmaqlarım dedimək, arıqlamasın. Yox, bu oynaqlarda hərəkət etdiririk. İndi belə... Yəni, mən bir oturum. Biraz önəm, əlimə zəhmət olur. Aha, belə. Sonra içəri. İçəri, sonra Çin. Getdi yönəm. Acıq sən də, sən də, bura, bura. Pərviz əsəbləşməz, xaric. Arxaya. Bəs atlamayacaq. İndi belə, getdi. Bunu bacaranlar bacar, hemen. Sonra öbürü tərəfə.
Kömür pul gətir. Və dizlər, getdi. Gözəl. Ha, belə dedinizdir. Çınarı bəs belə eləməyəcəksən? Belə. Aha, belə dururuq. Dizlər qabağa çıxmır. Bax, belə, əyləşdi. Dururuq. Aha, dizlərini çox çıxmır. Nigar Cəmal, yox Dilara Kəzmova demişdi. Yəni Nigar Cəmal, Dilara Kəzmova demişdi. Pedikürünüzü gördüyünüz qədər əyilirsiniz. Dört, otur, otur, otur. Otur. Mən oturacağam. Ay sağ, oturdu. Oturdu. İndi sonra bu tərəfə bir deyilir. İndi nə edir? Mən əslində onu etdi. İndi eləyəcək bu hərəkəti. Ha, səbəb bunu demək istəyirdim. Əlimizə qantel olmalıdır. Olmadığına görə biz belə edirik. Amma ilk başlanğıc üçün amma əlinizin çox qabağa çıxmasın. Hə, olar. Aha. Belə. Aha. Bu ayağı düz qoy. Aha. Aha, Aysa. Dizin çox qabağa gedir. Qabağa getmə. Diz barmaqlardan çox önə çıxmalıdır. Necə qatlayayım ki bunu? Belə. Aysa. İstəyirsən qabağa getmə. Çox qabağa getməməlidir. Ümumiyyətlə, düşünürəm ki, hər kəs öz işi ilə məşğul olsa yaxşıdır. Ümumiyyətlə, bu sənət... Qətiyyən, Çınarı əslində ilk peşəsi apaycılıqdan öncə mən idmanı görürəm. Eşidə gözəl mahnımızın baxımızdan gəlir. Küçələrdə oynayır gülək Məhəbbətlə döyünür burada hər ürək Sevimli yurdum mənim, heyranam sənə Varlığın yaraşıqdır, doğmaq vətənə Hər səhər küçələrdə oynayır gülək Məhəbbətlə döyünür burada hər ürək Sevimli yurdum mənim, heyranam sənə Varlığın yaraşıqdır Vətənimin ürəyi
Kənər, ümumiyyətcə, hər bir bölgənin özünə məxsus göz, qarş, xüsusiyyətləri var ki, onlar dəyişmir. Fibroya gedib sadəcə, Eminin yanına. Mikroblading. Hə, aysa, onu da biz alırdan. Yeri gəlmişkən, mən Eminin yanına sənə də aparacaq. Deyəsən, siz də Bakımızda. Nömrə birdir Bakımızda. Emin, görsən? İnstagramda görmüşəm, amma hələ ki, mən o yanına gəlmişəm. İkiniz də Bakımızsınız. Anam, bəli, biz ikimiz də Bakımızda. İkinizin də qaşından üstü olmuş. Mənim anam belə İnstagramda izləyib, Eminlə mənə danışmışdı, peşəkardır. Gələn əftir, gedək. Peki, Eminin bizdə sürəti var. Əslində, Emin yeni-yeni başlayanda onun əl işi mənim kürəyimdədir. Hələ nəyə yolu göstərə bilmirik? Yolunu göstərmərəm, bax, onu turistə gördülər yəridə. Silməmişəm qalıb. Hal-hazırda Fibroya gedək, daha sonra inşallah ki, azıq biz oradan... Geri qaytaracaq. Qaytaracaq. Ulduzları hər bir xanım mikroblading deyə-deyə, yəni mikroblading edir və çox gözəl bir nəticələr əldə edirik, hər bir xanım bizdən razı olur. Biz bu birinciliyimizi bugün qoruyuruq. Biz əlbəttə ki, biz yerində durmuruq, biz daim inkişafdayıq, inkişafa doğru gedirik. Masterclassım oldu, dünya masterclassında, yəni minlərlə dünya ustaların qarşısına çıxaraq öz texnikamı, yəni cəmi 30 usta seçilmişdi bunlar içində dünya üzrə. Onlardan biri mən idim, öz texnologiyamı göstərdim və biz indi Craft Master'imizi bitiririk, dərsli proqramımızı bitiririk və artıq noyabr ayın 15-dən yəni, biz dünya yəni, arenasına çıxacaq bu texnikayı. Bu kompas vasitəsilə bütün proporsiyaları ölçürük. Qaşda müəyyən nöqtələr var, yəni 6 əsas nöqtədən ibarətdir. Bu 6 əsas nöqtələri tapandan sonra biz qaşın formasını üzün cizgisinə görə, yəni hər bir xanımın üz cizgisinə görə tapmış oluruq. Ustalar çoxdur, amma içində ustad olan ustalar çox azdır. Yəni, çalışın daha yəni, işinin profesional olan ustalara müraciət edin, heç vaxta peşman olmayacaqsınız. Əzizim və Pərviz, həqiqətən əzizlərimiz. Təşəkkür gəldiyiniz üçün. Biz təşəkkür edirik ki, bizi dəvət eləmişsiniz. İnanın ki, 6 bazar yəni, baxırıq, mama ilə oturub baxırıq. Çox pozitiv. Anaya xüsusi salamlar. Çox xüsusi salamlar. Uğurlu olsun verilişimiz. Çox yaxşı başlamışsınız. Studiyanın rəngi, ümumiyyətcə zövqünüz çox gözəldir. Yaxşı da qonaqlar çağırırsınız. Təbii ki, yaxşı qonaqlar. Siz olun. Fərviz, uğurum bol olsun inşallah. Təşəkkürlər. Mən də sizə uğurlar arzu edirəm. Həmişə belə pozitiv olun, kefiniz əla olsun. Kefiniz bu cür gözəl mahnılar üçün. Siz öz kefinizi ən pis qonağınıza belə ötürəsiniz və o da yaxşı olsun. Bizdə pis qonaq deməz. Məsələn, nə yəni? Məsələn. Amma olur da məsələn. Yəni, kefsiz qonaq. O qalxanda liftdə qorxanlar olur ki, gəl burada oturanda ürəyə açılır. Amma inşallah bir gün, təbii ki, Kənər Mədətovla çalışırsan sən, artıq çox az zaman qalb. Sənin solo konsertini gözləyirik. İnşallah. Birinci sırada özümüzük. Birinci sırada onları da aparır özümə. Torbamızı. Baxma, bizdən olmazsan. Fərviz, bax da. Fərvizə pul verəcəm, mən özüm olacaq. Gör, yaxşı pul verirsə, mən icazə verim, sən mənə qoruşun. Anar bizim ürəyimiz. Kənər onda keç qabağa bir addım, konsertin aparsın. Konsert yoxsa aparsın, bəllidir artıq. Hələ bir dənə anar üçün bir dənə xoş söz deyirsiniz. Gəlin alqışlayalım. Azərbaycandan önlə bir
Çok prodüser. İndiyene kimi birçok ulduzların böyle diye hem menajeri yani ulduz eden menajerdi ve tabii ki ona kim işteyse Ali Çöreğe böyle bir göz grubumunda çağırır. Şu ömürlük konserde var. Doğrudan dersen. Ben o da gezi konserden sonra sensin yazdım siz sağ olun. Teşekkür dostlar geldiğiniz için. Var olasınız. Reklama bakırız. Kim yatmış kim oyak deyirik size yatanları oyadın. Bura çok pozitivdi. Bura çok kaynardı. Geçti. Ritmi tutabilmedim. Azik bizi reklamlardan kaytardı DJ Azik. Teşekkürler. Lakin ben boşuna bu saçları yeniden yerinden oynatmadım. Çünkü yine de sağlam saçlarını seçileceğim könül. Bir de gördüğün ben necə ancak üzlerime böyle bakın. Bütün günü çekilişdim. Bütün ışığın altında. Krim. Yazıqdır bu üz. Yazıqdır. Şirin məhsullardan az yiyis etmeyeceksin. Bəli, bəli, bəli. Ümumiyyətlə, payız gəldi, bədəndə vitaminoz gedir, biz bilirik, xırda-xırda belə deyək, problemlər gəlir, hamısı çevirir böyük problemlərə, ona görə də dərimizə, saçımıza, üzümüzə, özümüzə düzgün bir şəkildə qulluq etmək üçün könül kimdir qonağımız? Ən dəyərli məsləhətləri kim verəcək bizə? Doktor, kosmetolog Səkinə xanım, xoş gəlib, səfa gətirmişsiniz. Çox sağ olun. Necəsiniz? Yaxşıyam, çox sağ olun. Nə gözəl bəyazlara bürünmüşsünüz. Bu deməkdir ki, hər kəsin dərisini bəyaz rəngə, yəni ki, belə deyək də, tam ləkəsiz hazır etməyə hazırsınız artıq özünüzdən. Təbii ki. Əslində, Səkinə xanım danışmaqdan daha çox o əl işini göstərməyi sevir. Sadəcə, biz bugün biraz tərəddüd elədik ki, gəlin, niyə də bu qədər peşəkar xanımı tamaşaçılar görməsinlər? Səkinə xanım çox, belə deyək, çox-çox üzr istəyirəm. Yəni, çox peşəkar bir doktorun, ümumiyyəcə doktor ailəsində doğulub. Xəbərim var. Bəli, bəli. Bilirəm. İnşallah bir gün doktorumuzu da qonaq edəcək, buradan da çoxlu salamlarımızı çatdırıq. Çox sağ olun. Səkinə xanım, xanımları daha çox maraqlandıran suallar ümumiyyətlə hansılardır? Və yaxud da ki, əminəm yaşından asılı olmayaraq soruşurlar ki, qırışları aradan qaldırmaq üçün effektiv prosedurlar hansılardır? O suala cavab elə indi tapılacaq. Buyurun. Bəli, bizə xanımlar müraciət edir üzdə olan qırışlarla əlaqəli. Demək, biz onlara daha çox məsləhət görürük. Botoks, yəni daha çox yaşlı qadınlar müraciət edir. Botoks üzdə olan qırışlar, mimiki qırışlar, üz nahiyyəsində məsələn, dərin qırışlar olur, dayaz qırışlar olur. Ümumiyyətlə, mimiki qırışlar gənc yaşda da olur, mən bildiyim qədər. Bəli, bəli, mimiki qırışlar da. Hətta bizə müraciət edən xanımlarda olur 20-22 yaşında xanımlarda belə bu göstəriş olur botoksa. Yəni, sakit vəziyyətdə dayanarkən xanımlarımızda mimiki qırışlar artıq yaranır. Əslində, fakt mən. Hətta az yaşlarımdan mən o mimiki hərəkətlər daha çox etdiyimə görə məndə mimiki qırışlar artıq yaranmışdı. Artıq bir neçə il bundan öncə etiraf edə bilərəm ki, mən yalnız-yalnız alınla, həm də o botokslardan istifadə etmişəm. Bu da efirdə çıxdığım üçün. Əgər bəlkə də efir insanı olmasaydım, daha az istifadə edərdim. Və yaxud da ki, fərq etməsində xanımlar hər zaman baxımını görmək istəyirlər. Amma bu normaldır. Yəni, yaşından asılı olmayaq, o mimiki qırışlar yarana bilir. Vaxtında müdaxilə edilmədiyi üçün üzlərilərinə... Çətin bir proses başlayır. Biz onda botoksla... Təbii dolğulardan istifadə edirik, vaxtı-vaxtına müraciət etsələr, üzlərlərinə, öz gözəlliklərinə fikir versələr, bu zaman bu kompleks müalicələrə çox ehtiyac olmur. Zamanında olmalıdır bunlar hamısı. Bəli, bəli, hamısı. Ümumiyyətlə, hər bir problem vaxtı-vaxtında çözülsə, artıq dərin bir problemlərdə yol açmasın. Mən bildiyim qədərilə botoks istəyini sevmir və xanımlar botoksı daha çox payız və qış aylarında, yəni tam da zamanı deyində hal-hazırda. Bəli, botoksı, təbii dolğular, fillerlər bundan heç biri istəyini sevmir. Ümumiyyətlə, yəni botoks etdiyidən sonra neçə müddət, misal üçün, solariya və yaxud da ki, bu günəş şüası qəbul etmək olmaz? Botoksdan sonra 24 saat ərzində üz təmizlənməsidir, üzə makyajdır,
daha sonra... Daha sonra mən bildiyim qədər alkoqol qəbul etmək olmaz. Bəli, alkoqol qəbul etmək olmaz. Botoksdan öncə bəzi preparatlar da istifadə oluna bilməz. Ki, bunu biz özümüz pasientə müraciət edərkən, biz özümüz onunla danışarkən biz soruşuruq, nə zaman o preparatlar qəbul olunub və yaxud da bu prosedurdan sonra, məsələn, bəzi qaydalar var ki, onlara əməl etmək lazımdır. Yəni, ən azından qan dövrəninə xırda bir belə təsir göstərən hansısa bir preparat botoksun düzgün oturmamasına səbəb ola bilər. Və sonda buna, amma həkimi günahlandırırlar. Yəni, bax, mən bir hadisə görmüşdüm ki, bir xanım çox gözəl bir botoks elətdirmişdi, yəni həqiqətən də üzünə yaraşmışdı. Üstən 3-4 saat sonra səndəmə yəni, yol alırmış Türkiyəyə, buradan hansısa bir tədbirə qatılacaqmış. Yəni, təyyarədən düşəndə sən o xanımın üzünü görsəydin, könül. Yəni, üz necə şişmişdi, dəri necə çəkilmişdi, yəni tarıma çəkilmişdi, çox pis hala düşmüşdü. Ondan sonra bəlkə 4-5 ay müalicə aldı. Yəni, meçə təyyarədi, alkoqolu içki, yəni ona olmaz. Bunu bilmirdim. Daha çox botoksı üzün hansına həyəsində edir xanımlar? Xanımlarımız şikayətlənirlər qaş arası, alın, göz ətrafı, qırışlar zamanı. Müraciət edirlər, amma digər qırışlarda təbii dolqulardan istifadə edirlər. Botoksdan danışdıq ki, yalnız-yalnız üz nahiyyəsində bu gözəlliyimiz üçün istifadə olunur. Bəs başqa hansısa məqsədlərlə istifadə olunduğu anlar olurmu? Bəli, biz botulina terapiyasını biz anal çatın müalicəsində də istifadə edirik. Daha sonra hətta 2 yaşında olan uşağın serebral iflicində də istifadə edirik. Yəni, belə bir söz var ki, botoks... aşağı yaşlarda istifadə etmək olmaz. Amma biz 2 yaşlı uşağı da iflic zamanı istifadə edirik, o müalicə proseduru kimi. Yəni, bu təbii ki, nevropatoloqun göstərişi olmalıdır. Nevropatoloq və daha sonra kosmetoloqun bərabər iş prosesi olur. Çox maraqlıdır, mən bunu bilmirdim əslində. 2 yaşında iflic olmuş. Mənim üçün bir ilk oldu. Həqiqətən də, yəni belə deyək də, artıq burada da kosmetologiya, ümumiyyətlə kosmetologiyin gəlmə belə bir açıqlamasını verək. Niyə görsə, bizdə Azərbaycanda belə bir anlayış var ki, kosmetolog hansısa adi bir gözəllik salonunda və ya nə bilim, yəni makyaj etdiyiniz normal və ya saç düzəltdiyiniz yerdə fəaliyyət göstərən bir insandır. Xeyr, kosmetolog birinci növbədə həkimdir. Yəni, ən azından onun xırda bir dolğu edərkən sizin estetikanıza, yəni xırda bir dolğu böyük bir təsir göstərə bilər. İstər qanınıza, yəni hansısa bir infeksiya keçə bilər və s. və yaxır. Yəni, kosmetolog sənəti tibbin önəmli bir qollarından biridir. Ona görə də daha ciddi yanaşan kosmetolog seçərkən. Doktor, bəs saç dökülmələri? Hələ xüsus, ümumiyyəcə, əvvəl bəylər idi, indi xanımların da kabusudur. Saç dökülməsini necə müalicə edirik, hansı üsullarla? Bizə daha çox bəylər müraciət edir saç dökülməsi ilə bağlı. Müalicə proseduru kimi biz plazma lifting və mezoterapiya prosedurunu istifadə edirik. Saç dökülməsi zamanı plazma lifting və mezoterapiya prosedurunu biz ikisini birlikdə kompleks şəkildə istifadə etdikdə daha yaxşı effekt görürük. Yəni, daha yaxşı effektiv proseduru alınır bizdə.
Neçə prosedura ümumiyyətlə effekt göstərir? İki prosedurdan sonra əslində fərq görmək mümkündür. Amma bu yenə də problemin nə dərəcədə dərinləşdiyinə baxır. Amma ən azından tökülmə dayanır, yəni daha sonra yerinə. Və bir də saç tökülməsinin səbəbi araşdırılmalıdır. Aha. Yəni bu vitamin çatışmazlığı ola bilər, qarmanani ola bilər, hər hansı bir dərman istifadəsi zamanı, normal qidalanmama. Yəni, həm xarici, həm daxili faktorlardan, genetik faktor burada da həmçinin əsasıdır. Genetik çox vacibdir. Əslində, məndə vacibliyi görsənir genetik faktorun ki, tez tökülüb. Yəni, genetikamda var o. Amma nə yaxşı ki, artıq üç xoş yolda var. Təbii ki. Mezoterapiya, plazma lifting istifadə olunmalıdır. Hətta dəri yaşlanmasında necə? Bu prosedurlardan istifadə olunur? Bəli, bəli, plazma lifting və mezoterapiya proseduru. Plazma lifting ən təbii prosedurlardan biridir dəri yaşlanması üçün. Lakin mezoterapiya prosedurunda biz belə deyək, hazır kokteyllərdən istifadə edirik deyə çox, yəni orada təbii komponentlər olur, amma plazma lifting daha ən effektiv təbii üsullardan biridir. Daha tez nəticə görmək olur. Doktor, sizə harada, yəni, təməmdür nömrələr görürlər, amma hansı ünvana müraciət etsinlər? Mirəli Qaşqay 93, Billur Klinikası. Billur Klinikasını gedirsiniz, Səkinə xanıma belə deyə də qəbuluna yazılırsınız və danışdığımız bütün bu problemlər ki var, əslində problem deyil, gözəlliyimizin qayğısına qalmalıyıq həm də zamanında. Bircə saniyə bax, qocalmanın qarşısını aldıq, artıq keçəl də deyilik, üzümüz səfki də vermir, qırışımız da yoxdur. Par-par parıldayırıq, daha nə lazımdır? Yəni ki, ən azından hansısa bir şikayətiniz varsa, kompleksiniz varsa, mütləq şəkildə kompleksdən azad olmaq üçün doktor Səkinə xanıma müraciət edirsiniz. Bütün kosmetoloji xidmətlər. Mən biləm ki, könlün sən sabahdan artıq səni tapmaq olmayacaq. Mütləq şəkildə sabahdan yalnızdayam inşallah, sevə-sevə gələcəm, müraciət edəcəm. Çünki təbii hər gün qrim olunan işıqların altında efirdə olan insanlara bu çox vacibdir. Son zamanlarda həqiqətən könlün vaxtı da çatmır. Yəni, əvvəllər nə vaxt baxırdım ki, könlə hansısa bir qulluqdadır, özü üçün istirahat edir. Son zamanlar iş çox olduğu üçün vaxt yox idi, yetirdiyin yar idi, istədiyin yar idi, yetirdi, pərvərdigar. Bax belə, təşəkkür edirik sizə gəldiyiniz üçün. Çox-çox minnətdarıq. Xoş oldu sizinlə həm söhbət olmaq. Bəli, var olun, biz isə. Mən Sağlıqlının yeni kampaniyasına danışım. Sən kampaniyaları sevirsən, harada indirim var, harada nə bilim, shopping var, harada, ümumiyyətlə 50%, 20%, 10% fərq yoxdur, indirim sözünü könül eşitdirsə, bilin ki, könül o ünvandadır, necə ki, Sağlıqlı. Mən, xanımlar ümumiyyətlə indirimi çox sevirlər, amma mən xanımların Sağlıqlı xüsusilə sevdiyindən xəbərdaram. Təbii ki. Ulduz 14-41 nömrəsi ilə əlaqə saxlayırsınız, Sağlıqlıda nə yeniliklər var, nələr baş verir, nə suallarınız var, sən mi deyəcəm? Sağlıqlı ilə bağlı bir çox suallar üçün mənə zəng edirlər, dost tanış. Ulduz 14-41 nömrəsinə zəng edə bilərsiniz. Fərq etməz, mən də artıq bir nümayəndə olmuşam. Könül artıq onların efirdən call center, yəni ki, zəng mərkəzinin bir üzvüdür. Normal bir şəkildə, yəni hal-hazırda gördüyünüz nömrələri zəng edib, Könül xanımla da əlaqə saxlaya bilərsiniz. Sağlıqlıda hansı yeniliklər baş verir, onları Könül xanım çatdıracaq. Hər hansısa bir mebel aldıqda isə evinizə çatdırma və quraşdırmanı bütün mebelləri şəxsən mən özüm eləyəcəm. Ona görə evinizə ən yaxın Sağlıqlıya müraciət
Gazetin Ulduz 14.41. Görüntülərini izləyək, ardınca reklamlara bağlanırıq ki, reklamların ardınca nələr baş verəcək? Onu cici reklamdan qaytarsa biləcəyik. Aydın. Əsas hədəfi yüksək keyfiyyət və münasib qiymət olan Saloğlu mebel mağazalarında bütün mebellərdə möcüzəvi qiymətlərlə rastlaşacaqsınız. Yataq otağı, qonaq otağı və yumşaq mebel dəstlərinin qiymətlərində tətbiq olunan endirimlər sizləri qətiyyən təəccübləndirməsin. Çünki artıq Saloğlu mebel mağazalarında şagirdlərin bütün növ mebelləri fabrik satış qiymətləri ilə əldə edəcəksiniz. Ulduz 14.41 nömrəsinə zəng edərək ətraflı məlumatı əldə edə bilərsiniz. Mətbəx burdan olsun. Burdan? Yox, qapını oradan qoymadı, qapını burdan qoyaq. Həyətə çıxanda da bu 3-4 dənə palma qoyuruq axı orada. Elə bir ki, uşaqlar burdan girəcək. Elə uşaqlar girən kimi qabaqda da uşaq otağı olsun. Eləmə mənim evimi elə. Mənim evimi bir brojum çəkəcəm. Estə qrupu tanıyırsan? Yox. Haradan tanıyasın? Kimdir o? Evin gözəlliyinə bax. Demişdim, gəlin həftə dəyişiklik olacaq. O da olacaq. Hanı? Estə qrup, təmir tükünti şirkəti. Hələ də tanımırsan. Sən necə mənə onları tanıda bilərsən ki, bu ev onları tikib? Estə qrupda hər bir şey mükəmməldir. Yəni ki, ilk əvvəl siz torpağı onlara göstərirsiniz. Onlar sizə onu almaq məsləhəti məsləhət deyilmi? Yəni, ümumiyyətlə, burada ev alınarmı, almazmı onun hamısını deyirlər. Daha sonra artıq evin küləyinə qədər, yəni gün haradan çıxır, gün harada batır, küləy hansı səmtə nəsə. Hansı pəncərə harada quraşdırılmalıdır, hansı qapardan qoyulmalıdır, biz də burada bayaqdan dalaşırıq. Mətbəxtə də könül hansı tərəfdə mətbəx olmadı ki, könülürdə girib bir yeməkdən yesin, pişirməsin, çünki pişirə bacarmış. Maksimum kofi dəmləsin, təbii ki. Estə qrupda indirimlər var, amma inanın ki, o indirimlərə baxmayaraq heç bir keyfiyyətə təsiri yoxdur. Home Party-ni bizə Estə qrup edir. Tək evimiz həmiş isti yuvamız olsun. Bilirsən əsas nədir? Estə qrup prestiji sevən insanlar üçündür. Bünövrə möhkəmdirsə, nəticə ürək açan olar. Təmir və tikinti işlərinizin bünövrəsini Estə qrupla qoyun. 2005-ci ildə fəaliyyət göstərən Estə qrup təmir tikinti Bakı şəhərində və ölkənin digər regionlarında fəaliyyət göstərir. Əsas fəaliyyət istiqamətimiz mənzil, villa və ofislərin layihələndirilməsi, inşa edilməsi və dizayn daxil olmaqla müxtəlif xidmətlər təklif etməkdir. Böyük təcrübə, yeni texnologiya və peşəkar heyətimiz sayəsində qəbul edilən sifarişlər yüksək keyfiyyətlə və zəmanətlə təhvil verilir. Faydalı bazar səhəriniz davam edir, lakin hal-hazırda xanımların diqqəti bizdə daha çox olmalıdır. Elə bəylər də məncə daha yaxın otura bilər, çünki ən azından ailədə, yəni ki, bir bəyin, bir xanımın, bir ailəsində yaranan problemlərdən danışacaq və onların sağlamlığını qorumaq üçün bizim çox dəyərli bir qonağımız var. Bəli, əslində bir var söz xatirinə deyirsiniz ki, qonağım dəyərlidir. Amma bir var ki, həqiqətən söz nəsil mənasında o qədər dəyərli insandır mənim üçün. Uzun illərdir, təbii ki, bu xanımın yanına gələnlər, bu xanımı müraciət edən bir çox xanımlar var. Amma bir də televiziya sahəsində və şov-biznes sahəsində bir çox xanımların narahatçılığı varsa qapısını döydüyü insan bizim Vüsalə xanımdır. Vüsalə xanım Əskərova, bizim ginekoloqumuzdur, mama ginekoloq. Düzmü dedim? Və mən salamlayıram sizi. Öncə Vüsalə xanım, təşəkkür edirəm gəldiyiniz üçün, dəvətimizi qəbul etdiyiniz üçün. Çox sağ olun, mən də sizi salamlayıram. İşlərinizdə uğurlar arzulayıram. Xeyirli uğurlu olsun, davamlı olsun, müvəffəqiyyətləriniz bol olsun inşallah bu veriliş vasitəsilə. Təşəkkür edirəm, hər zaman yanımızda olasınız. Xanımlara onu söyləmək istəyirəm, Həmid. Artıq Vüsalə xanımı görmək istəyənlər, onun qəbuluna düşmək istəyənlər Vüsalə xanım iş ünvanını dəyişib. Artıq biz Vüsalə xanımı görmək üçün Florensiya klinikasına getməliyik. Florensiya klinikasında fəaliyyət göstərir. Vüsalə xanımın hal-hazırda nömrələrini görür xanımlarımız. Ekranda görür, tamaşaçılarımız. Təbii ki, mən bildiyim qədərlə müayinə ilk dəfə müraciət edənlər üçün pulsuzdur, deyilmi? Hətta bir ay. Bəli, kampaniya keçirilir hal-hazırda klinikamızda mənim qəbulum, yəni həkim ginekoloq Vüsalə xanımın qəbulu
pulsuzdur, bir ay müddətində olacaqdır. Bu, biz özümüz təşkil eləmişik. İndi söhbətimiz əsnasında başqa kampaniyalardan da məlumat verəcək Allah qoysa. Süni mayalanmanın bir növü olan isminasiyada, yəni o pulsuz deyil, amma kampaniya daxilində əvvəlcə bu prosedur, o ödənilən məbləğə 3 ay müddətində həyata keçirilirdisə, indi bir ayda üzərinə qoyulub, yəni o məbləğ ödəniləcək, amma bir ayda əlavə olunacaq. 3 ay deyil, artıq 4 ay yaralanacaqlar. Bəli, yaralanacaqlar keçirilən məbləğdən. Qoy tamaşaçılar bir daha söyləyək, xüsusilə əziz xanımlarımız, Vüsalə xanımı tanıyanlar və tanımayanlar, həqiqətən mən rahatlıqla bir çox ətrafımda olan xanımlara məsləhət gördüyüm ginekoloqdur Vüsalə xanım, bir ay müddətində biz edirik həkim qəbulunu pulsuz, amma onunla paralel xüsusilə vurğulayır süni mayalanmanın isminasiya növü. Bəli. Bax, bu növ haqqında mən də xəbərsizim, bir ödədiyiniz məbləğə 3 ay daxil isə artıq həmin məbləğə 4 ay daxil olacaq. Amma bu növdən, isminasiya növündən bir danışaq süni mayalanmadan xüsusilə. Bu nə deməkdir? Ümumiyyətlə, nə deməkdir? Yəni, ilk öncə onu danışmamışdan öncə bu nəyin, hansı zaman həyata keçirilir? Sonsuzluq məsələsi var. Sonsuzluq özü bugün gündəmdə olan məsələlərdəndir, qlobal mövzulardandır. Bu, yaranma səbəbi və yaxud da biz nə zaman özümüzdə bu narahatçılığı hiss edib həkimə müraciət eləməliyik? Bir ailə cütlüyü mütəmadi olaraq bir il müddətində əlaqədə olurlarsa, bir yerdə olurlarsa, hamiləlik baş vermirsə, artıq bu sonsuzluqdur. Var kişidən asılı sonsuzluq, var qadından asılı sonsuzluq, bir də müştərək sonsuzluq, həm kişi, həm qadın. Bunlar hamısı deyərdim ki, 30%-30% təşkil edir, yəni yarı-yarıyada həm kişi sonsuzluğu var, həm və dediyimiz bu isminasiyanı biz nə vaxt tətbiq edirik? Sonsuzluğun bir növü olan immunoloji sonsuzluqdur. İmmunoloji sonsuzluq və bir də var, bir də görürsünüz, ailə cütlüklər, ailə qururlar və bizdə bu, bizim Azərbaycanda, bizim mentalitetdə bilirsiniz də, bir ay keçməmiş, iki ay keçməmiş, nə xəbər, təzə xəbər varmı? Yaxın bir vaxtlarda bizim bir xəstəmiz var idi, o qızda o qədər kənardan təkid olunmuşdu ki, belə təzik, o, bu, soruşur və burada başlayıb da artıq folikulyar kistam, qız da gəlib ayağını diribdir ki, mən əməliyyat olunmaq istəyirəm. Ay, valla, folikulyar kistə əməliyyat olunmur. Bu, yəni, özü psixoloji bir amil olaraq beynin hipofizindən idarə olunur, bəzi hormonlar. O hormonun nəticəsində ola bilsin ki, bir ay folikul yetişir, o bir saya partlayır, birisini partlamır, folikulyar kistə əmələ gəlir. Bu, əməliyyatlıq deyil. Yəni, belə faktorlar. Burada oca psixogen faktor olan, psixogen sonsuzluqdur. Bu zaman baxırsan ki, sonsuzluq üçün heç bir səbəb yoxdur, heç bir xəstəlik yoxdur, faktor yoxdur, amma psixogen faktordur. Bir də var immunoloji. İmmunoloji faktor nədir? Bu, yəni, həm də psixogen faktorlarda biz isminasiyanı tətbiq edə bilərik. Bir də artıq immunoloji faktor. İmmunoloji qadın orqanizminin həm öz antitellərinə, həm də ki spermatozoidlərinə antidisimlər ifrazat eləyir. Onların ifraz eləyir, o həmin antidisimlər də bunu toxum hüceyrələrini öldürür və daxil olması, uşaqlığa daxil olmasının qarşısını alır. Biz bu zaman məhz süni mayalanmanın isminasiya növündən istifadə edir. Artıq ekstrakorporal mayalanma, süni mayalanma, orada nədir? Ekstrakorporal mayalanmada şans olur haradasa 30-40%. Amma bir aya və bir də ödədiyim böyük bir məbləğ ödəyir. Elədiyimiz əməliyyat baş tutmadıqda nə yazıq ki, həmin məbləğ də aradan itib gedir. Amma görürsünüz ki, immunoloji faktorda biz sadə müalicə tətbiq etməklə, Könül xan, bizim bir xəstəmiz var idi, 5 il idi, hamiləlik baş vermirdi bu xanımda. Biz yoxladıq. Postkaital Şvarski sindrom yaxmadan götürülür, onun özünün forması var, yoxlanılması qaydası. Gəldi bu Şvarski mənfi çıxdı, həmin o bu immunoloji faktor, antidisimlər, antisperman hüceyrələrin çoxluğu çıxdı uşaqlı boynunda və biz bunu başladıq müalicə eləməyə, 2 ay bu xanıma müalicə verdim, bir də görürüm, səhər mənə bir şəkil atıbdı, tez baxıbdı nəticəyə və səhər 2 xət çıxıb orada pozitiv, həmin o Şvarski, 5 il uşağı olmayan, hamiləni baş verməyən, yəni görürsünüz nə, bizim balaca saydığımız, bizim gözdən qaçırdığımız balaca bir müayinə metodu. İllərlə ailələr var ki, o müayinə metodu olunmadan hamiləlik baş vermir. İnanırsınız, mənim 19 ildən hamilə olmayan bir xanım var. Gəldi qabamı qoydu, Türkiyədə olmuşam. Mən bunu reklam xətrinə demirəm. İranda olmuşam, orada olmuşam, burada olmuşam. Yəni, burada sadəcə bir, bax, bu immunoloji faktoru biz aranı götürməklə, indi, maşallah, Zəhra balamız 2 yaşı var. Bəli, qız uşaq qızı doğulubdur. Çox şükür. Səhiyyəmiz tibbi tərəfdən o qədər inkişaf edib ki, ölkəmiz. Mən Vüsalə xanımı uzun illərdir tanıyıram və bu fakt bir faktdır ki, 19 ildə övlad sahibi olmayan bir xanım artıq övladına qovuşub. Belə-belə bir çox faktlar var. Təbii ki, ələ xüsusda bəzən əvvəllər var idi ki, kimi sadə boğaz ağrıyan, kimi durudu qaçırdı İrana.
Ama artık Azerbaycan'da səhiyyəmiz həqiqətən də çok büyük sermayeler yatırılır bizim səhiyyəmizə. Həkimlerimiz de günü gündən peşəkarlaşır. Doktor, mən bu sonsuzluqdan danışdıq. Ümumiyyətlə, evlənmədən qabaq müayinələr hansı dərəcədə vacibdir? Yəni ki, bir cütlüyün uyumlu olması üçün, yəni ki, biz bilirik evlənmədən öncə cütlüklər analizlər verir və hansı analizlər mütləqdir? Daha sonra yani, boşanma ilə rastlaşmaq üçün. Bəli, bəli. Bu çox vacib faktorlardan birisidir müayinə. Ən azından, yəni informasiyanın düzgünlüyü lazımdır bir-birinə qarşı. O dediyiniz o müayinə metodları düzgün aparılması bu işler için lazımdır. Yani o demek değil ki bunun infeksiyası var, biz buna göre yoxlamırıq. Faiz zayıflığı var, biz buna göre yoxlamırıq. En azından onun en ağır xəstəlikləri, gepatit varsa gepatiti, talasemiya varsa kanatoya, qan azlığı, başqa bir problemler varsa, hemofiliya varsa onu. Yani biz burada bunları öyrənmək üçündür bunlar. Yani biz bundan gəlin qaçmayaq, çəkinməyək. Buna getməliyik, öyrənməliyik və bilməliyik. Burada görsən ki, deyir, gəlirlər, burada nəsə xoşa gəlməyən bir xəstəlik çıxır, infeksiya çıxır. Dəxli yoxdur, onsuz da biz, mən onu sevirəm, qız da deyir, oğlan da deyir. Yani bilsiz, əvvəlcə o cahillikdir. Bugün sən nəyinsə ki, xoşbəxtliyini yaşayırsan, sabah o xəstə də olacaq uşaq sənə ömür boyu gözünün qabağında sən bunu mümkün deyil də. Yəni bunun sonunda artıq uşaq istəyirsiniz. Yəni ailə iki gün necə deyərlər, belə yaşamaq demək deyildi. Bunun davamı var, ardı var. Sağlam uşaq doğulması sağlam ailədən başlayır, sağlam təməldən başlayır. Söhbət budur. Buna görə vacibdir. Müayinələrin keçirilməsi vacibdir. Salih xanım, bax müalicədən danışdıq, sonsuzluğun xüsusilə müalicəsindən mənə çox maraqlıdır. Müalicəsi olmayan növü var mı ki, yəni artıq düşünə bilərik ki, hə, yəni gecikmiş etaplar mı? Gecikir və övlad sahibi ola bilməz. Yoxsa artıq elə bir şey yoxdur? Könül xanım, çox gözəl vurğuladınız. Mən nəyə görə həmişə deyirəm ki, çox gözəl bir ölkədə yaşayırıq. Doğrudan da buna görə özümüzü xoşbəxt hesab eləyə bilərik. Artıq tibb o səviyyədə inkişaf eləyibdir ki, bütün xəstəliklərin müalicəsi olduğu kimi, həmçinin də İdiopatik sonsuzluq deyilən bir şey anlayış var. İdiopatik, yəni səbəbi bəlli olmayan sonsuzluqlar. Çox araşdırırdıq, səbəbi bəlli olmayan sonsuzluqlar var idi. Bu xanıma və bəyə aiddir. Bəli, bəli, həm xanımda, həm də idiopatik, yəni səbəbi bəlli olmayan sonsuzluqlar. Və bunların müalicəsi də yox idi. Amma indi dediyiniz o tibb o qədər inkişaf eləyibdir ki, çox az hadir, hansı insanlar hamilə, uşaqsız qalırlar. O insanlar uşaqsız, ailələr uşaqsız qalırlar, övladsız qalırlar ki, doğrudan da başı soyuqluq edirlər, onun arxasında getmirlər. Doğrudan və yaxud da maddi vəziyyətə görə getmirlər. Mən deyərdim ki, dediyi bayaq, bir il müddətində olmadısa artıq müraciət eləmək lazımdır. O da bir il müddəti bütün insanlara şamil olunmur, 30 yaşına qədər. Yox, bu xanımın, bu bəyin 40 yaşı varsa, bu oturub bir ili gözləməli deyil. Xeyr, bu belə deyil. Artıq onlarda hamiləliyin baş verməsi şansı aşağı düşür. Bu ilk 3 ayından sonra gördü hamiləlik yoxdur 40 yaşındakı xanım və bəy artıq mütləq, əsas da orada xanım üzərində tutur, o mütləq həkimə müraciət eləməlidir. Çünki nəyə? 30 yaşına qədər avulator dövrlərin sayı 8-9 idisə, yəni avulasiya, hamiləliyin baş verməsi, artıq 35-40-dan sonra anavulator, yəni avulasiyanın baş verməyən saylar daha çox olur. 8 anavulator dövrü olur, 4 avulasiyon dövrü olur. Ona görə də azaldıqca biz daha tez həkimə müraciət eləməliyik. Daha bir gənc yaşda, daha gənc yaşda müraciət etməlidir və ələ xüsusda gənclərimizə buradan səslənirik. Yəni ki, ən azından ailə qurmamışdan öncə, təbii ki, sevdiyiniz insandır, təbii ki, sevdiyiniz şəxsdir, lakin bu gələcəkdə xoşbəxt bir ailəyə çevirmək üçün və o ailənin sağlam övladlarını böyütmək üçün ilk növbədə təbii ki, həm bəylər də, həm xanımlar da mütləq həkimə görünməlidir və ələ xüsusda analara bu aiddir. Çünki övladın bütün günü yanında ana olur və sağlam ana olmaq istəyirsinizsə təbii ki, doktor Vüsalə xanım sizin qulunuzdadır. Hansı ünvana ki, artıq biz Vüsalə xanım Əsgərovanı biz Florensiya klinikasında görə bilərik. Həftənin hansı günləri və hansı saatlarda biz qəbulunuzu düşə bilərik? Mən bu həftənin bütün günləri işləyirəm, yəni əlaqə telefonlarına əlaqə saxlayıb müraciət edə bilərlər. Yəni hansı saatda, saata yazılmaq şərti ilə, yəni əvvəldən xəstəliyini demək və qeydiyyat da orada qeyd olunacaqdır. Yəni bu həftənin bütün günləri işləyirik. O da ki, heç bir bəhanəniz yoxdur, bir ay müddətində həkim qəbul da pulsuzdur, bu, belə deyək də, kampaniyadan da yararlanın və bir çox kampaniyalar var ki, onlar haqqında növbəti həftələrdə danışacaq, çünki Vüsalə xanım mütəmadi olaraq bizim yanımızda olacaq.
Əslində çox sevinirəm. O baxımdan ki, biz xanımlarımıza həqiqətən bir çox məqamları açıqlayırıq, bir çox onlara sirli qalan məqamları açıqlayırıq və Salih xanımın o efirə yaraşan siması, məlumatı yetərincə uğur verməsi. Çox gözəl bir marifləndirmə bəxş edir bizə. Ən azından gənclər mariflənməlidir ki, problemlərin həlli olsun. Yəni, ümumiyyətlə, heç problem yaranmasın. Problem yaranıbsa artıq təbii ki, həlli də var, dərdi verən Allah dərmanını da yetirir. Necə ki, artıq sonsuzluğa da yox demişik, sonsuzluğun müalicəsi yoxdur deyilən bir mif yoxdur artıq. Hər bir xəstəliyin müalicəsi var. Süni mayalanmanın isminasiya növündən də biz sizə danışdıq bugün. Hansı ki, bu məlumatı da almaq üçün, daha geniş məlumatı almaq üçün biz Müsalih xanımı narahat edə bilərik. Yaxşı mənada əlaqə nömrələrini ekranlarda görürsünüz. Florensiya klinikasına da gedə bilərsiniz. Müsalih xanım, mən təşəkkür edirəm gəldiyiniz üçün. Zamanımız qısa olur, danışacaqlarımız çox olur, amma biz sizi intizarda saxlayırıq ki, növbəti həftələrdə də Müsalih xanımı studiyamızda görərsiniz. Hətta suallarınız olarsa da öncədən bizə yazın ki, biz doktorumuza verək, ünvanlayaq o sualları. Təşəkkür gəldiyiniz üçün. Siz sağ olun, çox sağ olun. Yenə deyirəm, uğurlar sizə işlərinizdə. Minnətdarıq sizə. Təşəkkürlər, çox sağ olun. Biz hal-hazırda reklamlara bağlanacağıq. Bəli. Reklamlardan sonra yenə bizə baxırsınız, çünki bura çox maraqlıdır, burada çoxlu faydalı məsləhətlər var, burada dadlı mətbəx var, idman var, burada axtardığımız hər bir şey var. Ürəyimi yandır deyək. Nə oldu yenə? Heçdə. Sevgi acısı yaşayıram. Özlə bax, bu kabin yandı. Ürəyim də közərir bunun kimi. Nəhayət ki, Həmidin də dilindən sevgi kəlməsini eşitdik. Nəhayət. Axırıncı dəfə eşitirsin. Daha eşitməyəcəm. Ümumiyyətlə, Həmidin səsini eşitməyəcəksin. Həmid dondu bu qışda, təklikdən. Bəs deyirdim, bu qış çox isti olacaq. Doğrudan deyirdi. Niyə? Sevgi səni çox uzaq aparıbmış. Yaxınında səni istidən var, Həmid. Qış isti olmalıdır. Hə, mənə smart playmim var. Dəyiş, mahnı nazik, dəyiş! Mənim əsas sevgi, məhəbbətim, bax, budur, smart playim. Bax, belə. Pozitivə köklənirik. Smart Flame sizə atıb gedən bu payızda vəfasız olan sevgilinizi də unutduracaq. Smart Flame-də böyük indirimlər var. Smart Flame sizin evinizi isidir, ürəyinizi isidir, otağınızın aurasını isidir. Əşin, nə inirsiz sevgini o tərəf eləyinə? Əsas adı ki, Smart Flame sizə romantik abavanı elə özü bəxş edir də. Elə bilin ki, bir sevgiliniz var, özü belə oddalovlu sevgiliniz var. Həqiqətən, hansı sevgili ki, sənə romantik abavanı yaşadır. Amma yandırmır. Həm də yandırmayan sevgililərdən. Ən gözəlidir, romantikanı bəxş edir, amma səni yandırmır. İstədiyin bu deyildi, Həmid. Gəlib də smart. Xəstək qoyuruq, bu qış çox isti olacaq. İstədiyiniz yerdə şəkil çəkdirə bilərsə, amma istiliyi bizə bəxş eləyəcək bir şəkil olsun. Biz o xəstəklərin hamısını axtaracaq. Ən orijinal şəkil kimdə olacaqsa könül. Yenildə bizdən möhtəşəm smart flame kaminlərini əldə eləyəcək və evinizdə elə Şaxta baba o kinolardakı kimi gətirib kaminlisindən hədiyə asacaq. Ayda, elə istəyirəm gəlsin Şaxta baba. Dur, gəl şəkil çəkdirək. Yeni il gəlsin ki, smart flame qazanaq. İndidən şəkil çəkdirək. İdeyamız fərqli olsun. Şəkil çəkdirək, orada indirimlər çoxdur. 70%-ə qədər indirim var. Nə danışırsan? Müxtəlif modellərə. Daha dünə hava idi ki. Yəni, sizin elinizdə təkcə bu deyil, indi yəni ki, izləyəcəklər, görəcək, orada istədiyiniz dizaynda, istədiyiniz formada var. Çox danışmıram. Qoy smart flame özü çırt-çırt-çırt eləyə danışsın. Göstərək, görüntülərini göstərək. Göstər bizə, könül.
Reklamı dəqiqə bə dəqiqə izlədim ki, görüm neçə dəqiqədə, həqiqətən də düz göstərir. Eləmi göstərir, forslanıram özüm üçün. Bu sahədə çox güman qarşısında, 2 həftədə qolumda görürsünüz də. Bir çoxlarınıza demişdim, biləm, kim izləmişdik, yoxsa South Store-dandır. Hər oldu. Baxma, sən də artıq South Store istifadə edərsən, xəbərimiz olmaz. Mən də artıq South Store ailəsinə qoşulmuşam. Baxın, səbəbim deyim. Bunu məni tanıyan, hətta tanımayan hər kəs bilir. Xəbərimiz yoxdur, qoy sizə deyim. Mən bu ümumiyyətlə hissim, bu fikri yalnız və yalnız bizim canlı qarifəyimiz Flora xanım Kərmovada görmüşdüm. Ki bu xanım taxmır. Saat. Nəinki saat? Heç bir aksesuar, zinət əşyası, heç nə taxmır. Mən də həqiqətən içimdən gəlmir taxmaq. Amma bir neçə həftə də saat storla tanış olduq. Gəldiyi saat storla tanış olduq və o zamandan bu zamana, Həmid, görmüsən, mən neçə məkana getdik, özəl saat gördüm, yenə nə dedim, saat stordakı saatı daha çox bəyənmişdim. Bəli, bəyənmişdim və rahatlıqla artıq deyə bilərəm ki, sadəcə tərif xətrinə deyil, bunu qətiyyən səmiyyətmə inanar tamaşaçılar, saat stor mənim saat zövqümdür. Bir dəfə getdim, başım gicəlləndi, oradakı gözəlliyə. Bax, Həmid, bax. Ayrıca istədiyi saatlandı, valla. İnstagramda bax şəklində. Bu arada biz studiyada tək deyilik, bizim illərimizin dostu, ələ xüsusda mənim çox sevdiyim artıq bir, belə deyə də, butikdir. Mən hər kəs bilir ki, mən uşaqdan saat sevən olmamışam. Ən sevmədiyim aksesuar olub. Hətta saat storda bir dəfə direktdə kimsə yazışırdı, mən də bilmədim ki, sənsə, bildim ki, kimsə saat menecilərindəndir. Artıq storylərimdə tez-tez özümü nasıl deyil, həqiqətən çəkib paylaşıram, hiç taq eləmirəm, sadəcə saatımı sevdiyim üçün paylaşıram. Və yazmışdım ki, saatı həqiqətən sevmədiyim aksesuar mənə sevdirdiniz. Var olun Sağstor və bu yöndə də elə bizim kimi gənc, hətta bizdən də gənc, gənc sahibkar Azərbaycanda həqiqətən də öz gücünə, bunu deyə bilərəm, bunu vurgulaya bilərəm dönə-dönə ki, Azərbaycanda öz gücünə, öz butikini yaradan, öz brendini yaradan Hüseyn Hümbətov qonağımızda. Xoş gəlib, səfa gətirirsən. Xoş gördük, Həmid, mən də sizi salamlayıram. Bazar səhəri keyiflər necədir? Bütün izləyicilərimizi salamlayıram. Keyfimiz əla, çox pozitiv, çox gözəl. Bazar günü bazar olsun deyirlər. Təşəkkür. İnşallah. Əslində bilirəm, Saat Store-da hər zaman o bazar dediyin məqam var. Çünki Saat Store seçilən məkan oldu. Birdən-birə seçildi. Əslində yeni dükkan açıldı yayda. Böyük bir açılış oldu. Düzdümən ola bilmədiyim üçün mən xaricdəydim. Video çəkişdəydim, amma bizim komanda oradaydı. Bəyəndim. Ora getdim, orada bir çox saatlara baxdım, seçdim. Mənim saatim mətlə, kağızın üstündə də var. Seçdim və gördüm ki, mən oradan 6-7 saat taxa bilərəm hər gün. Aha. Yəni, mən də digər aparcılar kimi hər qolumda bir saatindən çıxa bilərəm. Vəssalam, bu da bir yeniliyə olar. Yə, yeniliyə eləyiblər artıq. Həm sağa, həm sola saat taxan aparcımız var. Gözəl. Saat stor hansı ünvanda yerləşir, oradan başlayıq. Hamı indi deyəcək ki, bu qədər danışırsa saat stordan, bəlkə biz tanımırıq. Ünvanı deyin, gedək. Məlumat vermək istərdim ki, Saat Store mağazalar şəbəkəsi 28 mayda əsas filialımız Peron Galeri 2-ci mərtəbədə. Yəni bildiyimiz Dəmir Yolu Vağzalının yanındakı böyük ticarət mərkəzi, yeni açılan ticarət mərkəzinin 2-ci mərtəbədədir. Çox sakit bir yerdədir. Bilsən, oraya giləndə artıq həqiqətən zamanı unudursan. Bu saatlar hərəsi əqrəbin hər tərəfdən bir səsi çıxır. Özdəki harada yeni bir model çıxdı, orijinal modellər gəlir. Mən ən çox bilsən nəyə görə sevirəm onu. Yayda mən axı hovuza, dənizə dinç deyəmmıram, bütün günü girirəm, uzuram, çıxıram. Nə bir dənə su keçmədi, nə bir dənə qırılmaq olmadı. Bu yaxınlarda əl üstə yıxılmışam, əlim əlində idini sağalır, amma sadə heç nə olmadı. Həm də məlumat verim ki, Saat Store ona görə seçilir ki, yalnız bizdə 2 il qızıl zəmanət var. Bu deməkdir ki, Həmid saatını bizdən, daha doğrusu hədiyə vermişik ona. Çox sağ olun. Çox dözümlü orijinal saatdır. Həmid o saatın şüşəsini qırsa belə, hər hansısa bir səsini ehtiyatsızlıq vaxtından qırılsa, biz onu tam pulsuz şəkildə 2 il tam yenilirik, tam əvəzləyirik. Özdə necə, mən hansı ünvanda imtisə zəngirim, ora gəlir. Həmid həm də iş adamıdır, vaxtı azdır. Servis ünvanımıza gəlməyə ehtiyacı yoxdur. Biz onu pulsuz götürüb yenidən tam təhvil veririk. Əslində bu çox gözəldir. Çünki ola bilər, bax, biz bugün artıq 10 saatdir, hə, çəkilişlərimiz davam edir. Hələ bundan sonra çəkilişlərimiz var, normaldır. Amma mən əgər bu saatı taxmışamsa və bir problem varsa, istəyirəm ki, elə yerindəcə bu həll olunsun. İş saatı bitibsə, siz gələcəksiniz. Bəli, bizim əməkdaşlar gəlib, bir zəng etməyinizdə əməkdaşlarımız gəlib götürəcək. Həmçinin bildirmək istəyirəm ki, biz artıq 5 ildir fəaliyyət göstərdiyimiz üçün müştərilərə ən yaxşı və daha dözümlü modelləri təklif edirik. Bizim saatların şüşəsi, əksəriyyət modellərimiz safirdir, zərbə zamanı cızılmır, üstlərinin rəngi
tam poladdan olsun, rənglər getmir. Kampanya necə, var mı? Bizim hər həftə kampaniyalarımız olur. Bu dəfə də biz sizin üçün hədiyə gətirmişik. Deməli, Instagramda Sastor izləyiciləri hal-hazırda girib sastor.az səhifəsindən elə həmin bu modelin, kampaniya olan modelin altına öz dostlarını tag etməklə səhifəni izləsə, bu orijinal saatı əldə edəcəklər. Çox gözəl, həm də göstər. 2019-cu il ən yeni kolleksiyasıdır. 2019 modelini izləyəsiniz. 2019 gəlməyib, amma modeli buradadır. Həqiqətən də, belə deyək də, Sastorda bir sənə özəlliyi bəlləm. Hansısa bir modeliyer və ya hansısa bir dizayner fərq etməz, çünki saatların və ya hansısa bir brand olsun. 2019 və önümüzdəki ilin modelini artıq ekskluzivini göstərirkən artıq o Sastorda da olur. Bizim mağazada qiymətlər çox münasibdir. Cəmi 22 manatdan başlayan orijinal qiymətlərlə siz saatlar əldə edə bilərsiniz. Amma bu demək deyil ki, orada modellər hamısı ucuzdur. Bəli. Sərfəli qiymətlər var, amma ki... Sərfəli qiymətlərə ən əsası bütün çeşiddə, hər bir insanın zövqünə uyğun, bütün yaşlarda modellər var. Həmçinin biz bir kart vasitəsilə 12 aylıq kredit də verə bilirik yerində. Faiz gəlir üstünə? Xeyr, tam faizsiz 12 aylıq krediti bir kart vasitəsilə ala bilərlər. Görürsünüz, saat alırsınız, 12 ay kreditini ödəyirsiniz, həm də faizsiz. Əsas odur ki, orijinal və zövqlü saat artıq sizin olur. Sastorun səhifəsində daxil olursunuz, 3 dostunuzu taq edirsiniz və daha sonra canlı yayında artıq kimin bəxtə şansı gülərsiniz. Bəli. Nə zaman olacaq o canlı yayın? Elə indi onlar Sastora səhifəsində girib, ən axırıncı postdakı bu post olacaq. Onun altına öz dostlarını taq etməklə, səhifəni izləməklə bu kampaniya qoşulacaqlar və təsadüfü seçilən bir nəfər, random.org saytı vasitəsi seçilən bir nəfər saatı tam pulsu şəkildə hədiyə əldə edəcək. Biz ona görə varıq ki, insanlar vaxtlarını daha dəyərli və daha özəl keçirsinlər. Sevdim əslində bu kəlməni. Zamanınızın və saatınızın dəyərini bilin. Bəli. Hər iki məqamda da, hər iki işdə də bizə kömək olur Sastor. Ona görə sevirik ya sizi? Biz də sizi sevirik və onu deyəm ki, biz bu işə saatı olan sevgimizdən başlamışıq. Mən həqiqətən də uşaq vaxtından saat kolleksioneri idim və bunun çoxluğu artıq məni bu işə sövq etdi. Həqiqətən də işimizi sevdiyimiz üçün, komandamızda işini sevdiyi üçün ən son yeniliklər Sastordan gəlir. Ən innovativ layihələr Sastordan gəlir. Hər zaman müştərilərimizi düşünürük. Daimi müştərilərimizə çox böyük endirim kartlarımız var. Onlar bizdən ilk saatı aldığı andan artıq endirimlər əldə edirlər. Ad günlərində xüsusi onlara endirim promo kodları gedir, onlara xüsusi təbriklər göndərilir. Hədiyələr getmir onlara az günlərində? Hədiyələr, bəzi xüsusi müştərilərimiz üçün həm də hədiyələr gedir. Dostlarımızı da unutmuruq, elə sizi də. İnşallah. Belə, kim belə dostu var? Amma həqiqətən, Sastor, belə deyək də, sırf butik kimi və ya dükkan kimi və ya sizə satış etmək naminə deyil də, sizlə dostlaşır ki, daha sonra olar, artıq etibarınızı qazandan sonra həqiqətən də sizin tək seçiminiz olandan sonra ona bəhs edir ki, mütəmadi olaraq həm doğmalarınız, həm yaxınlarınız sizdə düzgün bir xidmət görəndə onlar da ora müraciət edir, qiymətlər münasibdir. 22 manatdan başlayır, amma yuxarı qiymətə də var. Əlbəttə, 500-600 manata qədər, 500-600 manata, 700 manata qədər hətta orada saatlar var. Bir sözlə, dediyimiz kimi, hər zövqdə, hər tərzdə, hər cibə uyğun saat var. Orada hətta elə saatlər var ki, könlün, onun altında 6-7 kitabça çıxır, pasport çıxır. İnan ki, heç mənim məktəbdə o qədər kitablarım olmamışdı. Yəni, doğrudan deyirəm, orijinaldır. Hamısını... Könül xanımın saatinin qablaşdırılması kimi, biz əsasən müştərilərimiz hədiyə saatlar alır. Mənim qolumdakı saatin... Hədiyə olmasının qutusuna önəm verirlər. Biz də həmçinin NVIP qutuları müştərilərə təqdim edirik. Ümumiyyətlə, hədiyə zamanı bizim əməkdaşlarımız müştəriyə ən uyğun olan modeli onlara göstərilir. Əsas məqsədimiz müştərinin nəsə alıb getməsi deyil. Müştərinin hədiyə verəcəyi insanın həqiqətən də bəyənilən və alınan insana uyğun olan bir modelin seçilməsidir. Əməkdaşlarımız ona görə bu yöndə müştərilərlə çox yaxından işləyirlər, onlara ətraflı suallar verirlər ki, həmin insanın zövqünü oxşaya bilək. Verdiyi insanda onun hədiyəsini bəyənsin, necə ki, siz bu yaxınlarda gəldiniz, aldınız və həqiqətən... Mən müdürləri oradan çox gözəl hədiyələr gedə bilər əslində. Təbii ki, özünüzü sevdirmək istəyirsiniz. Şirin salmaq istəyirsiniz. Rəhbərlərə deyil, sevdiyiniz insana ən gözəl hədiyədən biri sadə olmalıdır ki... Hər an xatırladacaq bir hədiyə. Yanında olmaya bilərsiniz. O çox uzaqlarda ola bilər.
Ama yaxşı ki bunu mənə keçmiş sevgilim, mənə kimsə bağışlamayım. Allah ki dəli olardım. Elə yaxşı dostlarım var. Sizdən bir xatirə elə sad olsun. Hər an sahədə baxıb sizi xatırlayacaq, gözləyəcək. Zaman sizlə bir yerdə axsın da belə. Bəli. Dəli nə deyək bundan artıq? Yəni ki nə deyək? Saat Store-a təşəkkür edək. Bir daha kampaniyanı xatırladırıq. Mütləq. Daxil olursunuz. Bax, bu gördüyünüz hal hazırda Saat Store Instagram-ın saatstore.az Instagram səhifəsinə və saat 11-də canlı yayımda siz əgər orada 3 dostunuzu gətirib taq etmisinizsə, abunə olmuşsunuzsa, artıq follow etmisinizsə Saat Store-u, deməli sizin oradan çox böyük bir brand bir saat qazanmaq şansınız var. Etməmisinizsə, bugünlük sağ olacaqsınız. Bu qədər. Təşəkkür edirik sizə gəldiyiniz üçün. Minnətdaram inşallah. İnşallah yeni bir butiki gözləyirik. Yeni ilə qədər inşallah ki bu butik bir deyil, iki deyil, üç deyil. Günü gündən çoxalar. Çünki biz saatimizin və zamanımızın elə bir dövrəndə yaşayırıq ki, dəqiqələr su kimi axır. Saatlar həqiqətən su kimi axır və bu su kimi axan zamanı biz ən yaxşı saat stordan izləyirik. Təşəkkür edirəm. Minnətdarıq sizə. Reklam zamanıdır. Azıq bizi aparsan reklama, yoxsa bilet yoxdur bugün. Apar. Getdik. İlk görüşümüzdə sən mənə vermişdin qırmızı güllər. O gündən bugünə mənim xəyalımda qırmızı güllər. Bəli, əslində mahnısını oxudum, bilmirəm artıq tamaşaçılar bildilər kimin haqqında danışıq yox. Məhkəməyə verəcək səni. Əslində bizim studiyamızın qonağı olacaq xanım bugün gələ bilmədi, vəziyyəti o qədər də yaxşı deyil idi. Səmiyyətimizə inanın ki, həqiqətən xəbəri yoxdur, biraz da qorxa-qorxa gəlmişik. Bəlkə də bizi qapıdan qovacaq, bəlkə də isti qarşılayacaq. Əsas odur ki, biz Saat Store-dan olan hədiyəmiz və ağ çiçəyimdən gözəl çələngləri Elnur yenə belə deyə də yığıb yığışdırıb məşhurumuzun ziyarətinə görə başımıza nə iş gələcək? Siz bizi izləyin. Biraz da danışsaq yatıb qalacaq o artıq. Getdik, getdik. O gündən bugünə mənim xəyalımda qırmızı güllər. Həyat səni də məni də salsa da uzaq. Unutma ki bu dünyada sən də qonaq, mən də qonaq, gəl qonşaq. Həyat səni də məni də salsa da uzaq. Əziz tamaşaçılarımız, görürsünüz, artıq biz bayaqdan bəri haqqında danışdığımız məşhurumuzun evindəyik. Hətta bunun sübutu olaraq soyuducusunda olan o hərflər, adının baş hərfləri və şəkillərdir ki, söhbət Roza xanım Zərgərlidən gedirdi. Bugün o bizdən öncə olan çəkilişdə, qonşu kanalda özünü yaxşı hiss etmədiyinə görə birbaşa xəstəxanaya yerləşdirildi. Hətta o deyiləri yalançını mənzilinə qədər qovarlar. Təbii ki, biz o xanıma o qədər sonsuz hörmətimiz var ki, o kəlməni işlədə bilmərik, amma ən azından evinə qədər gəldi, çünki bizim üçün o qədər dəyəri böyüdü və gəldi, gördü ki, həqiqətən evində deyil, xəstəxanadadır. Keçmiş olsuna gəlmişdi əslində. Burdan xəstəxanaya gedəcək, amma təbii ki, onu siz görməyəcəksiniz. İnşallah mı gələn həftə. Gələn həftə tam sağlam bir şəkildə, o gözəl təbəssümlüyündən, o belə deyə də dinamikasından onu gözləyirik. Gözəl bir şəkildə, belə deyək, Roza xanım tez sağlam, biz sizi çox sevirik. Ən azından bizim sevgimizi bilirsiniz. Və qırmızı güllər sizi gözləyəcək gələn həftə studiyada. İnşallah. Odur ki, bu Roza xanım studiyamızda sizin üçün oxumasa da maraqlı bir klipini sizə hal-hazırda təqdim edirik. Beləliklə Kim Yatmış Kim Oyaq kollektivi bugün Roza xanım Zərgərlinin evindən sizinlə sağollaşır. Gələn həftə, həftə sonunu yenə bizimlə başlayın ki, gününüz pozitiv olsun və xoş xəbərləri də elə bizdən eşidəsiniz. Yeni həftə bol-bol, uğurlu, enerji dolu günlər arzu edirik. Sonda isə atəş, ürəyimdən atəş. Sevdiyim ifanı eşidirik və sağollaşırıq. Özünüzə yaxşı baxın. Sevgi ilə bol, huzurla bol bir gün keçirdin, həftə sonu keçirin. Gələn həftə bizi gözləyin, biz gəlib çünki sizə deyəcək ki, kim yatmış? Kim ayaq? Bu nədir yenə də sular?
kısmetimi silip de sayacağım. Sana malum.